Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Xankəndi ilə bağlı şok açıqlama Azərbaycan hərəkətə keçəcək və Azərbaycan həm daxili, həm də xarici auditoriyada Xankəndiyə yönəlik yeni əməliyyatın başlamasını fəal şəkildə təşviq edir. Musavat erməni mediasına istinadən xəbər verir ki, bu barədə Ermənistan parlamentinin üzvü revanşist siyasətçi Tigran Abramyan Facebook səhifəsində yazıb. Azərbaycanın eyham vurduğu məhdud hərəkət hərbi hədəflərə zərbələr endirilməsini, bəzi strateji yüksəkliklərə nəzarəti bərqərar etmək cəhdini nəzərdə tutur. Azərbaycan Qarabağın blokadası nəticəsində yaranan böhranın pik nöqtəsini gözləyir. Digər tərəfdən öz hərəkətlərinin mümkün beynəlxalq nəticələrini real qiymətləndirmək istəyir. Hər iki halda Azərbaycan bir-biri ilə əlaqəli böyük addımlar atacaq. Ermənistanın qondarma hakimiyyətini, əzikliyini müzakirə etmək isə mənasızdır, deyə Abrayman qeyd edib. Müharibədə məğlub olan, darmadağın edilmiş ordusunun qalıqlarını yenidən silahlı qüvvələrə çevirməyə çalışaraq sürətlə silahlanan, 30 il işğalda saxladığı Azərbaycan ərazilərini yenidən ələ keçirəcəyini bəyan edən Ermənistanın hakimiyyət strukturları ilə siyasi təşkilatlarının, siyasətçilərinin əksəriyyətinin və vətəndaşlarının bir qisminin çağırışları aşkar sərsəmlik təsiri bağışlayır. Ermənistan sanki yeni, bu dəfə həddən ziyadə ağır zərbələr alacağı müharibə arzusundadır. Ermənilərin belə davranışı ilk baxışdan paradoksal psixika, kognitiv dissonans təsiri bağışlayır. Erməni neorevanşizmi ilə hakimiyyət dairələrinin, erməni diasporunun və erməni Qriqoryan kilsəsinin indi də fəal təbliğ etdikləri ifrat millətçi, hətta mağara irqçiliyi çox qəribə təsir bağışlayır. İlk baxışdan gerçəkdən də irreal mənzərədir. 44 günlük 2-ci Qarabağ müharibəsində məğlub olaraq kapitulyasiyaya uğradığını etiraf edən, 30 il işğalda saxladığını ərazilərdən qovulan və tərk etmək məcburiyyətində qalan, İqtisadiyyatı rəsmi statistikaya rəhmən çox ağır böhrandan çıxa bilməyən, həndəsi silsilə ilə artan işsizliyə çare tapa bilməyən, ölkədən qaçaraq mühacirət edənlərlə bağlı problemin milli fəlakət səviyyəsinə yüksəlməsinə mani ola bilməyən, ordusunun qalıqları acınacaqlı təsir bağışlayan Ermənistanda yeni müharibə tələbləri və çağırışları səngimək bilmir. Qarabağı itirsələr də Qarabağa olan haqqımızı itirmədik kimi şüarı milli defiks səviyyəsinə yüksəldən ermənilərin məqsədləri mücərrəd, istəkləri naməlum, hədəfləri sərsəmlikdir. Ermənistanın hakimiyyət dairələri son aylarda Qoruslaçın yolunun açılmasını, şərti dövlət sərhədində, Həkəri çayı üzərindəki körpünün yaxınlığındakı sərhəd nəzarət buraxılış məntəqəsinin ləğvini tələb edirlər. Rəsmi İrəvanın ritorikasına görə, sən demə, Qarabağlı ermənilər tam blokadadır və bu səbəbdən açlıq, səfalət, ümitsizlik, təlaş içindədirlər. Ermənistanın başnaziri Nikol Paşinyanın komandasının funksionerlərlə yanaşı, müxtəlif ölkələrdəki erməni diaspor təşkilatlarının rəhbərləri, çeşidli beynəlxalq təşkilatlar və xüsusilə də erməniyələrə dəstək verən siyasətçilərlə dövlət xadimləri Laçın yolunun dərhal, qeyd-şərtsiz açılmasını tələb edirlər. Tələblərə son vaxtlar Fransa ilə yanaşı Rusiya Federasiyası da qoşulub. Onlar Rusiya sülhməramlı kontingentinin RASK müvəqqəti yerləşdirildiyi ərazilərdə yaşayan Qarabağlı ermənilərlə Ermənistan arasında heç bir baxış, yoxlama və təftiş olmadan get-gəli insanların maneəsiz hərəkətini, yüklərin, sərbəst daşınması nə tələb edirlər. Bundan başqa, RAF, Fransa və ermənilər 44 günlük 2-ci Qarabağ müharibəsindən sonraki dövrdə Azərbaycanı tərk edərək Ermənistana yollanmış Qarabağlı ermənilərin Xocavənd, Şuşa, Hadrut yaşayış məntəqələrinə qayıdışının təminatını istəyirlər. Azərbaycan 2020-ci ilin noyabrın 10-u da imzalanmış üçtərəfli bəyanatın şərtlərinə əməl etməməklə bağlı fasiləsiz suçlanır. Eyni zamanda ermənilər böyük həvəslə bir narrativi vurğulayırlar. Azərbaycan müharibədə qalib gəlibsə, niyə azərbaycanlılar Xankəndinə, Ağdərəyə, Xocalıya, Əsgərana gedə bilmirlər? Paradoksal olsa da, Ermənistanın və dünya erməniliyinin bu marazmatik iddiasını sosial şəbəkələrdə bəzi azərbaycanlılar da təkrarlayır. Az qala qələbəmizi yarımçıq qələbə adlandırırlar. Bəs vəziyyət necədir və proseslərin indiki gedişatı nə ilə nəticələnəcək? Ermənistanla Rusiya sülhməramlı kontingentinin nəzarətindəki arealları, daha doğrusu, Xankəndini birləşdirən yolun açılması İrəvandan asılıdır. Sərhədçilərimizin atəşə tutulması ilə bağlı insidentin məhz Ermənistan Müdafiə Nazirliyinin hərbi hissələrindən birinin hərbçiləri tərəfindən törədildiyini, olaya görə İrəvanın birbaşa məsuliyyət daşıdığını ermənilər etiraf edərək günahkarları cəzalandırmayınca Azərbaycan yolu açmayacaq.
Laçın yolu ilə bağlı üç tərəfli bəyanatda bənd var və orada yazılıb ki, yolda hərəkətin təhlükəsizliyini Rusiyalı sülhməramlılar təmin etməlidir. Bəli, sənəddə belədir. Lakin müharibə başa çatandan yolda ekoloji fəallarla vətəndaş cəmiyyəti təmsilçilərinin aksiyası başlayana qədər olan illər boyu Rusiya sülhməramlı kontingenti Ermənistandan Xankəndinə silah-sursat hərbçilər daşınmasının, əks istiqamətdə isə Azərbaycanın Rusiya sülhməramlı kontingentinin müvəqqəti nəzarətindəki ərazilərində yerləşən faydalı qazıntı yataqlarının vəhşicəsinə istismarı hesabına doldurulan yük maşınlarının hərəkətinin qarşısını almayıb. Tam əksinə, Rusiyalı sülhməramlılar prosesə hamilik ediblər və edirlər. Laçın yolunun qapadılmasının üzvi və məntiqi səbəbləri var. Üçtərəfli bəyanatda da vurğulandığı kimi, Ermənistan tərəfi Azərbaycanın qərb rayonlarını Naxçıvan Muxtar Respublikası ilə birləşdirəcək Zəngəzur dəhlizi layihəsinin reallaşmasının təminatına dəstək olmalı, zəruri şərtlərə əməl etməli idi. Zəngəzur dəhlizi ilə Laçın yolu paralel fəaliyyət nəsnələri hesab olunur. Ermənistan üçtərəfli bəyanatda şərtə əməl etməkdən israrla boyun qaçırırsa, müxtəlif bəhanələr uyduraraq yekun sülh sazişinin imzalanması prosesində maneələri sıralayırsa, Zəngəzur dəhlizi layihəsinin reallaşmasına imkan verirsə, Laçın yolu niyə açıq olmalıdır ki? Azərbaycan vətəndaşları ölkəmizin şərqi Zəngəzur bölgəsindən Naxçıvana rahat gedib gələ bilmirsə, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdə yaşayan və istisnasız olaraq hamısı Ermənistan pasportu daşıyan Qarabağlı ermənilər nə səbəbdən Ermənistana rahat gedib gəlməlidir? Rusiyada Laçın yolu məsələsi ində Ermənistanı dəstəkləməyə başlayıb. Rəsmi Bakı Qarabağlı ermənilərə və Rusiya sülhməramlı kontingenti mənsublarına ərzaq, yanacaq, dərman preparatları bağlı ehtiyaclarının ödənməsi üçün Ermənistan yoluna alternativ olaraq Ağdamda yaradılmış ambarlardan faydalanmağı təklif edirlər. Qarabağdakı qondarma rejimdən sərsəm plan, sentyabrdan. Qarabağdakı qondarma rejimin təmsilçiləri başlarının əzilməməsindən sui-istifadə edib sərsəm xəyallara düşürlər. Musavatın xəbərinə görə, oyuncaq rejimin qondarma təhsil, elm, mədəniyyət və idman naziri Noray Mkçiyan deyib ki, yeni tədris ilindən Artsax Respublikasının ümumtəhsil məktəblərində Artsaxın tarixi, fənni tədris olunacaq. Mkçiyan bildirib ki, birinci mərhələdə onun yalnız 8-9-cu siniflərdə tədris olunması planlaşdırılır, lakin gələcəkdə digər siniflər kurikuluma daxil ediləcək. Separatçı iddia edib ki, ideyanın məqsədi Artsax tələbələrinin öz ərazisində baş verən tarixi hadisələri daha yaxşı başa düşmələri üçündür. Beləliklə, cəmi 1-2 əsrdir Azərbaycan ərazilərində mövcud olan gəlmələr saxta tarix yaradaraq beyinləri zəhərləməkdə davam etməyi hədəfləyiblər. Amma arzuları gözlərində qalacaq bizdən demək.